Salam dəyərli kanal izləyiciləri, mən Turan müəllim. Bu günləri götürən sınavın izahını verəcəm. Videoya başlamamışdan əvvəl davamlı videolar üçün kanallarında olmalı unutmayın. İndi isə keçirik bu suallara. 46-cı sual sözlərlə bağlı sual idi. Deməli, vaksin xəstəliyin qarşısını alır, yəni ehtiyatda bədbəxtliyin qarşısını alır. Bədbəxtliyin qarşısını almaq üçün ehtiyatda olmaq lazımdır, xəstəliyin qarşısını almaq üçün vaksin istifadə olunur. 47-ci sual cədvəllərdir. Burada deməli, birinci sətirdə ədədləri bir dəfə deməli bir-birindən toplayıblar. Məsələn, 12 ilə 6-nı toplayanda 18 edir, bir dəfə də çıxıblar. 12-dən 8 çıxanda A4 olacaq, 12 ilə 15-i toplayanda 27, 12-dən 7 çıxanda 5. İkinci cərgədə isə ədədləri bir dəfə bir-birinə vururlar, bir dəfə də toplayıblar. Baxın, 16 ilə 6-nı vuranda 96 edəcək. 16 ilə 8 toplayanda 24, 16 ilə 15 alanda 240, 16 ilə 7-dən toplayanda 23, 5-i 6-ya vuranda 30. İndi üçüncü cərgəyə baxırıq. Üçüncü cərgədə də bir dəfə vururlar ədədi, bu dəfə bir dəfə də toplayıblar. Deməli, ikincidən üçüncü məntiqə indilər. 5-i 6-ya vuranda 30, 5 ilə 8 toplayanda C13 olur. 5-i 15-ə vuranda 75, 5 ilə 7-ni toplayanda 12. 1 ilə də 4 eynidir. Toplayıblar, bir dəfə də çıxıblar. 19-dan 6-nı toplayanda 15, 19-dan 8 çıxanda 11, 19-dan 15 toplayanda 34, 19-dan 7-ni çıxanda, bu da kəsişməyə də yəni fikir veririk, olur 12. Aparıb yerinə qoyuruq A4, B96, toplayanda 150, C13, 113 və D-də 12-dir. 113-dən də 12 çıxanda cavab 101 edir. Yəni B variantı düz cavabdır. Növbəti sual anaqramdır, hərflərdən sözlər düzəlir. Hamısı quş adıdır. Sərçəm, qaranquş, ondan sonra dəvə quşu, sonra qartal, polip. Polip də dünyanın ən kiçik xırda quşudur. Burada fərqli olan dəvə quşudur. Hamısı uçur, dəvə quşudan başqa. 49-cu sual. Ədədin üstünə onun rəqəmlərinin kvadratları cəmi gəlirlər. 21-in üstünə gəlirlər, 2-nin kvadratı üstünə gəlir, 1-in kvadratı 26 edir. Eyni qaydadan gedir. 26-ın üstünə gəlirlər, 2-nin kvadratı üstünə gəlir, 6-nın kvadratı 66 edir. Bu şəkildə gedir. Deməli, axırda biz 221-in üstünə gələcək, 221-in rəqəmlərinin kvadratları cəmi. 2-nin kvadratı üstə gəlir, 2-nin kvadratı üstə gəlir, 1-in kvadratı. 221-in də üstünə 9 gələndə cavab 230 edir. Yəni, A variantı. 50-yə baxırıq. 50-ci sual operatorlardır. Rəqəmləri toplayıb kvadratları cəmini bir-birindən çıxıbdır. 53-ün rəqəmlər cəmi 8 edir, 21-in rəqəmlər cəmi 3, 8-in kvadratından 3-ün kvadratını çıxanda 55 qalır. 5 ilə 7-ni toplayanda 12, 12-nin kvadratı çıxılsın, 9-un kvadratı 63 edir. Hamısı bu şəkildə gedir. 7 ilə 4 toplayanda 11, 4 ilə 2 toplayanda 6, 11-in kvadratını, 6-nın kvadratını çıxanda 85 edir. Deməli, düzgün cavab olacaq 25 7-nin kvadratı, 12 3-ün kvadratı. Rəqəmlər cəmidə 49-dan 9 çıxanda 40 qalır. Yəni, A variantı doğrudur. Rəqəmləri toplayırıq, kvadrata qaldırıb, bir-birindən çıxırıq. Gəlirik 51-ci suala. 51-ci sualda belə bir şəkil verildi. Deyir ki, 74 ədəd muzluqdan istifadə edərək şəkildə iki boyunbağı düzəlib, A rəngli muzluq ilə başlanıb, düzülüşü soldan sağ şəkildə ardıcıqla davam edib, qara muzluqların sayını müəyyən edib. Gördüyünüz kimi, burada 10 dənə muzluq var və 74-ü 10-a bölürük. Görək bu periyod nə qədər təşkillanıbdır? 7 dənə təşkillanıb, burada qalıqdır, nəzər alınır, qalıqdır. Və hər dəfəsində də gördüyünüz kimi 6 dənə muzluq var. Ona görə bu 7-ni vururuq 6-ya, eləyib 42 dənə qara muzluq. Bizdən axırda qaralar istəyir də. 42 dənə qara aldıq mı, amma cavab 42 deyil. Qalıq 4 qalanda, orada əlavə 4 dənə də muzluq olur. Yəni 2A, 2 dənə qara muzluq olur. Əlavə 4 dənə muzluq yaranır. Başdan 2A, 2 qara gəlir. Buradan da 2 dənə qaranı da üstünə gələnə olacaq düzgün cavab 44. Yəni, C variantı doğru cavab olur. Gəldik növbəti 52-ci suala. 52 burada əməlləri veribdir bizə, vurma əməlləridir. Qara smaylıqı K-ya vurubdur. Deməli, 2 dənə qara smaylıq qalıb. Axırda da ədədləri bir-birindən arasında əlaqəni istəyir. K-nın mənası 11-dir. K 11-dir. Çünki hansı ədədi 11-ə vuranda həmin ədəddən 2 dəfə yan-yana yazılır da. Məsələn, tutaq ki, 4-ü vurursan 11-ə, 2 dənə 4 yazılır. Ondan sonra 3-ü vurursan 11-ə, 2 dənə 1 yazılır və s. Deməli, K-mız bizim 11-dir. K-nı tapdıq. Elimiz bizim 1-dir. Çünki qara üç bucağı elə vurub, təzdən qara üç bucağı olubsa, el ancaq 1 olar da, bir nə isə vuranda özü eləyir.
Və nəhayət eni də tapanda dairənin yanına özünün balazasını yazır. Bu da 1,5-ə vurmaq deməkdir. Çünki ədədi 1,5-ə vuranda ədəd və onun yarısı olur da. Məsələn, 6-nı vursan 1,5-ə, 6 və 6-nın yarısı 3,9 edir. Bu şəkildə gedirlər. Deməli, burada ən böyük K-dır, sonra M-dir, sonra L-dir. Beləliklə, düzgün cavab Y variantıdır. 53-cü sual deyir ki, verilən kubun qarşı üzrə nöqtələrin üzərləri bərabər etməklə hansı üzrərin yeri dəyişməlidir. Burada da cavab A variantı olur. 1 ilə 2-nin yerini dəyişəndə, məsələn, bura mən 2, buranı 1 kimi yazsam, eləcə də 6 ilə 4-ün yerini dəyişsəm. Tutaq ki, bura 2 dənə əlavə nöqtə qoşuram, 6 olur, buranı da 4 kimi götürürəm. Qarşı üzrləri toplayanda hamısının cəmi 7 edir. Fikir verin, bax 2 ilə 5 qarşı üzrü 7 edir cəmi. Ondan sonra 3 ilə 4-ün cəmi yenə 7 edir. Qarşı üzrləri birlikdə və 1 ilə 6-nı toplayanda yenə 7 edir cəmləri. Hamısının cəmləri bərabər olur. Düzgün cavab A. 54-cü suala baxırıq. 54-cü sualda figurların sayını götürüblər. Burada saysaz, yəni işarələrində 8 ulduz, 5 dənə DS var, 13 dənədir. Növbətidə 6 DS 4 ulduzdur, 10-dur. Növbətidə 4 ulduz, 3 DS 7-dir. Deməli, növbəti şəkildə 4 dənə olacaqdır, 3 azalırlar. Və yerlər də dəyişib. Ulduz DS, bu dəfə DS gəlir, bu dəfə ulduz, indi DS gəlməlidir. DS-lər kənarda olmalıdır, küncdə 4 dənə olmalıdır da sayları. Ona görə də 2 dənə də ulduz ortada olur. Düzgün cavab beləliklə B variantı olur. Gəldik 55-ci suala. 55-ci sualda, baxın, hər dəfə sonuncu fiqur növbətidə əvvəldə gəlibdir. Baxın, sonuncu fiqur növbətidə əvvəldə gəlib və rənglərini dəyişib. Ağ-qara olub, qara olub. Deməli, fiqurumuz bununla başlamalıdır. Belə bir fiqurla deməli, başlamalıdır və içərisi də rəngli olmalıdır. Niyə görə? Çünki rənglər dəyişib də ağ-qara olub, qara olub. Bu şəkildə başlayan 2 dənə variant qalır. Ya B variantıdır, ya da D-dir. Qalan variantları çıxdaş edir. Ondan sonra hər dəfə bu fiqur növbətidə yazılıbdır. Digərləri silinsə də bu fiqur yazılıb, qara ağ olub, ağ-qara olub, qara. İndi bu fiqur mütləq olmalıdır və rəngi də ağ olmalıdır. Rəngi ağ olan, məsələn, burada ümumiyyətlə yoxdur həmin fiqur. Rəngi ağ olan B variantında var. Düzgün cavab B variantıdır. 56 rəqəmlər cəmidir. Buradakı ədədləri toplayırsınız. 1, 2, 3, 4-ü toplayanda 14 edir, 10 edir. Bura 10 yazıbdır. 5, 6, 7, 8-i toplayanda 12, 18, 26, bura 26 yazıbdır. 1, 2, 5, 6-nı toplayanda 14 edir, bura 14 yazıbdır. Deməli, S-i tapanda bunların hamısını toplayırıq. O da 22 edir. S onda 2 olacaq. 3 üstə gələk, 4 üstə gələk, 7 üstə gələk, 8, 22 edir. Burada da 2-nin birini yazıb, o biri içində biz tapırıq. Cavab 2 B variantı. 57. 57 deməli, uyğunlaşdırma aparatıyıq. Mendeleyev bilir ki, kimya aiddir. Elementlərin dövrə sistemini verir. Newton yerin cazibə kütləsi fizikaya aiddir. Pythagor teoremi kateterin kvadratının cənub hipotezi kvadratına bərabərdir. Riyaziyyata aiddir. Bernoulli'nin cənub qütbünü kəşf edib, coğrafiya aiddir. Darwin də təkamül nəzəriyyəsini kəşf edibdir, biologiyaya aiddir. Ondan sonra 58. Sənan müəllim D cədvəldə boş formaları doldurur. O cədvəlin ilk sırasında yerləşən ədədlərin cəmini 100. Mən buranı A və B hərfindən işarə edirəm. Buranı isə C ilə işarə edəcəm. İlk, deməli, 3 ədədin cəmini 100-ə doldurdu deyək. Yəni, biz də yazırıq ki, 10 üstə gəlirsin, A üstə gələk B bərabər 100. Hələ ki, buranı edirəm. Buradan da alıram ki, deməli, A ilə B-nin cəmi 90-a bərabərdir. Yəni, 100-dən 10 sıfıranda A ilə B-nin cəmi 90-a bərabərdir. Sonra deyir ki, 3 orta xanada yerləşən ədədlərin cəmi, orta xanada yerləşən ədəd ABC-dir. Bunların cəmi 200-dür. A üstə gəl, B üstə gəlsə 200-dür. Mən də burada A ilə B-nin cəmi 90 olduğunu tapmışam da. Bura 90 yazsam A ilə B-nin yerinə. C avtomatik 110 olacaq. Deməli, 200-dən 90 çıxanda 110 olacaq. C-ni tapdıq ki, 110-dur. Bura yazıram 110. Yenə görə 200-dən 90 çıxırıq 110 olur. Və indi sonra ən sonda deyir ki, son 3 ədədin cəmi 300-dür. Artıq burada B-ni, bizdən də axırda ortada duran ədəd istəyir. Ortada duran ədəd B-dir. Bax, bizdən ortada duran ədəd istəyir. Bu üçünün cəmi 300-dürsə, B də avtomatik 60 olur da. 110 ilə 130-u toplayanda 240, 300-dən də 240 çıxanda cavab 60 B variantı olacaq. Gəldik 59-cu suala. 59-cu sualda şəkilləri üst-üstə qoyuruq. Eyni olanları atırıq. Eyni olanları atırıq, üst-üstə düşməyənləri götürürük. Məsələn, birinci ilə ikinci şəkli üst-üstə qoysaq, ikisində də baxın, eyni hissələr bunlardır. Sonra ikisində də eyni hissə, bax, bu diaqonaldır, fikir verin. Və bir də bu aşağı hissələrdir, ikisində də eyni olan. Bax, bu üstündən qırmızından gedəcəm, bax, bu hissə, görürsünüz,
Bu hissə deməli bizdən fərqli oldu. Baxın, bu hissə üst-üstə düşmədilər. Həmin hissəni də cavabda götürüblər. Baxın, bura görürsünüz, həmin hissəni burada götürüblər. Yenə şəkilləri üst-üstdən qoyacaq. Burada da eyni olanları atırıq, mərkəzlərini atırıq. Çünki ikisi də eynidir. Və bu hissəni də atırıq. Deməli, bu fiqur təmiz atılır da. Burada da qalan belə bir hissə olur. O da burada təsvir olunurdur. İndi bu şəkili üst-üstə qoysaq, kvadratın aşağı hissəsini atacaq. İkisində də var. Ondan sonra bu üçüncülərini də atacaq. Çünki ikisində də var. Deməli, buradan belə bir hissə qalır. Və bir də ki, deməli, bu hissələr qalır da. Bu hissələri də birləşdirəndə C variantı düzgün cavab sayılır. Baxın, deməli, buraları da atırıq da, buraları da atırıq, çünki eynidir. Bir dənə bura qalır, bax, bu hissə C variantında təsvir olunur. Sonra gəldik növbəti 60-cı suala. 60-da deyir ki, hansı çəkləri götürmək lazımdır, tərəzi tarazlıq olsun. Bunları toplasaq sol tərəfi, hamısının cəmi 92 eləyir. Sağ tərəfi toplasaq hamısının cəmi 53, deməli 71, 81, 96 edir. Yəni sağ tərəf soldan ağırdır da. Biz də burada düzgün cavab D variantı olacaq. Soldan 12-ni götürsək, burada 80 qalacaq eləyən tərəsini. Burada deməli 12-16. Sol tərəfdən 12-ni götürəcək, 80 qalacaq. Buradan da 16-ni götürəndə, burada 80 qalır da, 92-dən 12 çıxanda 80, 96-dan 16 çıxanda 80. İkisi də bir-birinə tarazı olur. Düzgün cavab C variantı. Tarazlı, yəni bərabər. Sonra növbəti kəsiklərə baxırıq. Kəsiklərin istiqamətinə görə əvvəlcə səhvləri tapmaq olar. Məsələn, bax, bu oxun qalan hissəsi buradır da. Görürsünüz, burada oxun istiqaməti səhvdir. Üzü aşağı qatlanır, burada tamam əksinədir, A variantını çıxırıq. Eyni səhv deməli, baxın, burada oxa baxın, oxun istiqaməti səhvdir. Görürsünüz, burada da Y variantını çıxırıq, ox sağa doğru getməlikdə. Fikir verin, burada sola doğru gedir. Bir də baxın, diqqətlə, amma burada ox sağadır, burada sola gedirdi. Ona görə Y variantını da çıxırıq. Sonra digər tərəfdən, məsələn, A, B ilə C-də səhvlik haradadır? Bunu güzgə əksi açanda da belə bir üçbucaq yaranmalıdır da, belə bir romb yaranmalıdır daha doğrusu. B ilə C-ni də çıxanda düzgün cavab D variantı qalır. Növbəti şifrələrə aid olan sualdır. Biz demişdik ki, burada birinci hərfləri azdan çoxa doğru nizamlayırıq, axtardığımız sözdə. Birinci E hərfi gəlir, çünki burada 1 yazılıbdır qarşısına, sonra B gəlir, 2 yazılır, sonra U gəlir, 3 yazılıb, sonra T gəlir, 4 yazılıb və nəhayət A. E-ni biz kresloda tapa bilərik, 5-ci hərf L-nı göstərir. Baxın, E5, kresloda 5-ci hərf L-dır. Demək, sözümüz L-la başlayır. B-ni də buradan traktordan tapa bilərik. Traktorda 6-cı hərf O-nu göstərir. Deməli, ikinci hərfimiz O-dur, cavab lorak olur. İndi o birləri də tapmaq olar. Məsələn, U3. U burada traktorda ikinci hərf L-nı göstərir. T, üçüncü hərf traktorda A-nı göstərir. A, dördüncü hərf traktorda K-nı göstərir. Belə də düzgün cavabımız lorakdır. 63 rəqəmlərin yerinin dəyişməsidir. Buna uyğun yer dəyişəcək. Baxın, 3-cü rəqəm başa keçibdir. Bizdə 3-cü rəqəm hansıdır? 2. Deməli, cavab 2-lə başlayacaq. Sonuncu rəqəm 2-ci olubdur. Bizdə sonuncu rəqəm 0-dır, 0 2-ci olacaq. Sonra, deməli, burada 4-cü rəqəm 3-ə keçibdir. Bizdə 4-cü rəqəm 9-dur, 3-ə keçib. Ondan sonra, deməli, 2-ci rəqəm 4-cü olub. Bizdə 2-ci rəqəm 2-dir. Və nəhayət, 1-ci rəqəm sonuncu olur. Bizdə 1-ci rəqəm 1-dir. Bu cavab da olacaq belə. 64. Pul bankda olur, dərman da aptekdə olur, düzgün cavab A-dır. 65. 65-də deyir ki, deməli, burada kəsişmələri verib piramidalarda. Deyir ki, hər bir sxemdə yerləşən ədədlər özündən aşağıda ona toxunan 2 dairənin içərisindəki natural ədəd hansına bərabərdir. Axırda bizdən N-in ən aşağı qiymətini istəyir. Ən aşağı qiymətini istəyir. Aha, deməli, məntiqi belədir. L-nı vurub O-ya, tutaq ki, T hərfi olubdur. Ondan sonra O-nu vurub I-yə, onu vurub K-ya daha doğrusu I hərfi olub və s. Bu şəkildə gedir. İlk baxışdan, bax, N deyirsə, bura minimum verəcəklər. Sadəcə bəzən çaşıb 1 verirlər, 1 vermək olmaz. Çünki 1-i nəyəsə vuranda həmişələrdən özü edir. Tutaq ki, biz K1 versək, K-nı A-ya vuranda elə A-nın özü olacaq da. Burada tutaq ki, 5 vuraq, məsələn, yazıram 1 vuraq, 5 olur. Onda A-nın 2 bir-birinə bərabər olur. Ona görə bir-birindən fərqli sözü deyəndə heç vaxt 1-dən başlamırsınız, 2-dən başlayırsınız. K2, A3 olsa, Q avtomatik olur 6, minimumlar işləyirik də. O-ya da 4 veririk, 4-ü 2-yə vuranda 8, I olur 8. 8-də 6-ya vuranda N 48 olur. Beləliklə, N-in ala biləcək minimum qiymət 48. Buranı doldurmağa ehtiyac yoxdur.
Maksimum soruşa bilməz. Niyə görə? Çünki ədədlərin sonu yoxdur. Və burada 0 da götürə bilmərik. Çünki natural ədəd deyil. Ona görə 0 da götürsək, ədəd 0-ın özü olur da, nəsə var. Keçirik növbəti prizmadır. Çox asan prizma idi. Elə A variantını yoxlayanda düz cavab çıxırdı. Niyə görə? Çünki mən bu 5 bucaqlığını bu üzərindən çəksəm, baxın, bunun sağına nə düşür? Bu hissə düşür, tamamilə düz verildi. Soluna da bax, bu hissə gəlir, qatlanıb buradan durur da, solunda. Və istiqaməti də doğrudur. Tamamilə düz verir istiqaməti. Beləliklə, A variantı doğrudur. 67. Fevqa meyvədir, quş burada pingvindir. Yarasa məsələn məmərlərə aiddir, onu quş kimi götürürük. Ondan sonra, burada deyir ki, ümumidən xüsusiyə doğru düzlükdən hansı artıqdır? Birinci canlı gəlir ümumidən xüsusiyə, sonra gəlir heyvan, ondan sonra gəlir quş, sonra gəlir kalibri. Kalibri quşdur. Yenə də yarasanı, yəni biz quş kimi götürmürük. Yarasa harada görsək, birinci məməlidir. Yarasa məmərlərə aiddir. Balina da məmərlərə aiddir. Quş olanda kolibridir, dünyanın ən xırda quşudur. 69. Bu tür suallarda, belə çətin qarmaqarışıq olanda cavablarla tapmaq olur əslində, fərqli olan hissələr. Məsələn, deməli, gəlin baxaq, Y variantda görürsünüz, hamısının bu hissəsi açıqdır, buran qapalıdır, yeni çıxırıq. Ondan sonra digər tərəfdən, hamısında burada belə bir xət var, A-da yoxdur həmin xət. Ona görə A-nı çıxırıq. Sonra digər baxırıq fərqli hissələr. Məsələn, hamısında burada belə bir xət var. Onu çıxmışdıq demək, ona əsasən çıxmışdıq. Ondan sonra, bax, hamısında burada belə bir xət var. B variantında yoxdur, çıxırıq. Yerdə qalır C ilə D. Burada da deməli, hamısında belə bir xət var. Görürsünüz, burada D-də belə bir xət yoxdur. D-ni də çıxanda düzgün cavab C variantı qalır. 70 fiqurların sahəsini istəyir, rəngini. Rəngini saysaz 21 dənə olmalıdır. 6, yəni bütöv rənglərdən gedir söhbət. 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21 dənə bütöv var. 21 dənə bütöv var. İndi bunlar da hissə girəndə bir dənə əlavə kvadrat yaradırlar. Məsələn, bax, bununla bu hissə bir-birinin içərisinə gəlir, bir kvadrat olur. Ondan sonra bu yarımçıqlar, bununla deməli, bu hissə bir-birinin içərisinə girəndə bir kvadrat olur. Elədir 23. Ondan sonra bu ikisini götürdüm, bax, bunları götürdüm. Sonra bu hissə gəlib, deməli, bura düşəndə yenə bir dənə kvadrat yaranır, elədir 24. Ondan sonra bu hissə gəlib bura düşəndə yenə bir dənə kvadrat yaranır, 25. Yarımçıqları da birləşdirəndə, bununla, məsələn, bu ikisini birləşdirəndə 26 olur. Bu ikisini də birləşdirəndə 27 dənə kvadrat yaranacaq burada. Düzgün cavab olacaq 27, yəni E variantı. Yarımçıqları da bir götürürük də. Biri elə bir ki, çox kiçik hissədir, biri 4-də 3, 4-də 1 nisbətidir, o birlərdə 2-də 1, 2-də 1. 71 kəsişmələrdir burada. Deməli, biz bunları qruplaşdıracağıq. Hansı, məsələn, M ilə N-in kəsişməsi yoxdur da, ona görə biz M ilə N-i qruplaşdırmayacağıq. Baxırıq ki, M ilə N-in burada kəsişməsi var. P-nin var, məsələn, kəsişməsi, Q-nin var. Tutaq ki, M ilə P-ni qruplaşdırıram. Topla belə yazıramda, M üstə gəldir, bunları bir götürürəm. Toplananları yerini dəyişəndə cəm dəyişmir ki. Məsələn, M ilə Q var, M ilə Q-nu götürürəm. Bunları da çıxıram ki, götürdüm. Ondan sonra K-nan L. Görək K-nan L varmı? Bəli, K-nan da L var. Aldığımız cavabları kəsişmədən tapacağıq. Burada da cəm işarəsi verir də. M ilə P-nin cəmi 28-dir. Bura yazırıq 28 plus. Gəl. M ilə Q-nun cəmi 32-dir. K ilə L-in cəmi 30-dur. 30. Deməli, M ilə, bax, P-nin cəmi 28-dir. Ondan sonra M ilə P-ni götürdük. M ilə Q-nun cəmi 32. K ilə da L-i götürdük, 30-dur. Bunları da toplasaq, eləyəcək 60, 90. 90-dan da 50 çıxanda 40 qalır. 40-ı da 8-ə böləndə düzgün cavab 5 qalır. Yəni A variantı. Gəldik 72-ci suala. 72-ci sual hissələrin birləşməyidir burada. Bu iki şəkildən bu şəkil alınıb. Biz də gəlin bunları nömrələyək. 1, 2, ondan sonra bunları bu şəkildə nömrələyək. 1, sonra 2, 3, 4. Bax, burada hansı hissələri veribdir? Birinci, deməli, birinci hissədən 3-ü veribdir. Burada da 4 dən 2-ni verib. Eyni məntiqə baxın, burada da elədir. Buranı artıq mən də aşağıdan buradan nömrələyəcəm. 1, 2, 3, 4 kimi nömrələsəm.
Baxın 1-i verir burada, sonra 3-cü hissəni verir. Burada da 4-dən 2-ni verirdir. Yəni məntiqi belə gedir də 1, 3, 4, 2 bu hissələri götürürük. İndi biz sonuncu şəkili artıq 2-2 qruplaşdırsaq, bu ikisi 1, buranı 2 kimi götürək, buranı 3, buranı da 4 kimi götürsək, birinci 1-i yazmalıyıq. 1-i yazırıqsa bu variantı çıxırıq. Sonra 3-cü hissəni yazmalıyıq. 3-cü hissəmizdə bu üçbucaq olan. Deməli bundan sonra bu hissə gəlməlidir. Bu qara olan, üçbucaq olan, o da C variantına uyğundur ki, verir. Birinci buraya gəlib, sonra bu hissə gəlib, 3-cü üçbucaq olan, sonra 4-cü bu hissə gəlibdir, bir də 2-ci bu hissə gəlibdir. Baxın, deməli ayırıram birdən, bax birinci bu hissəni verirdilər, sonra buranın üstündən silim. Sonra 3-cü bu hissəni veriblər, görürsünüz, düz gəlib, 1, 3, sonra bu hissəni veriblər, 4 və nəhayət 2-ci hissə buranı veriblər. Növbəti sual, şifrələr asanlıydı. Birinci zərgədən f-nı tapmaq olar. F-dan üstə nədir? F5-i göstərir. F5-dirsə, biz buradan fəryad sözünü tapa bilərik. Fəryadla fəryazın qoşası var. Deməli, fəryad sözü 513.680-dir. Zəfər sözünün burada bütün hərfləri demək olar tapmaq olur. Deməli, fəryad sözü nəyə göstərdi? Fəryad sözü göstərdi 53.680. Deməli, F5-dir, Ə1-dir, R3-dür, Y6-dır, A8-dir, D-da 0-dır. Deməli, zəfər sözünü tapırıq, Z yoxdur, boş qoyuruq, Ə1-dir, F5-dir, sonra Ə1-dir, R-dakı 3-dür. Axırı 15-13-dən tutaran B variantı. 74. Axırda bizdən 3 dənə üçbucağı soruşur. Bir dənə çarpaz toplamaqdan rahat tapırsınız. Niyə çarpaz toplayırıq? Üçbucaqları bir yerə yığmaq üçün. Deməli olacaq 2 dənə üçbucaq, bir dairə, bir üçbucaq, bərabərdir dairə, kvadrat, 3 dənə kvadrat. Buradan da eyni hərfləri silsək, yəni dairələri silsək, 3 dənə üçbucaq 4 kvadrata bərabərdir. Belə bir cavab da var. Düzgün cavab C-dir. Baxırıq 75-ə, bunun açılışını istəyir. Qarşı üzlərə görə tapa bilərik. Elə burada A variantı doğrudur. Fikir verin, bax bunun qarşı üzü buradır, fikir verin. Bu oxun qarşı üzü buradır, burada da buradır. Digərlərində açılışlar doğru verilməyibdir. Həm də qarşı üzləri səhvdir. Məsələn, baxın, yerdə bura baxın, qarşı üzü səhvdir, buranın oxla verib. Halbuki bu qarşı üzü bu hissədə. Məsələn, burada da qarşı üzləri səhv verib, istiqamətləri də səhvdir. Oxla bu qarşı üzü ola bilməz. Məsələn, yerdə qarşı üzü bu oxu veribdir. Bu oxla bu qarşı üzü ola bilməz. Bu oxun qarşı üzü bu figurdur. Qalanlarında hamısında qarşı üzə görə çıxmaq olur. A variantı tamamilə düz cavab. 76 aşkar operatordur. Aparıb yerinə qoyub düzgün cavabı tapacağıq. Deməli, aparıb yerinə qoyaq. 36 ilə 9-u aparıb burada yerinə qoysaq, A kvadrat 36-dırsa A-nın qiyməti 6-dır. Nəyin kvadrat 36-dır? 3B 9-dursa B avtomatik üstüdür. 9-u 3-ə bölürük. Aparıb burada yerinə qoysaq 6 üstə demək 3 tapır, o da 8 edir. Birinci mötərizəyə 8 tapır. Şimdi bunu da aparıb kvadratda yerinə qoyacaq. 2A 12-dirsə A-nız avtomatik 6-dır. B-miz də bizim B kubumuz 8-dirsə 8-dən kök alanda deməli 3-cü dərəcədən o da 2 olur. B-miz də bizim 2-dir. 6-nı vururuq 2-yə və 2 çıxırıq cavabdan. O da 10 edir. Deməli, ikinci mötərizə 10-dur. İndi buranı artıq bu dairədə yerinə qoyacaq. Buradan A2-dir, 8-i 4-ə böləcək. B-də çaşıb 10-u 2-yə bölmür. Ya, bəzən çaşırlar. B bölü 2-ni ona bərabər edir, B 20 olur. Onu 2-yə vurmaq lazımdır. Deməli, B 20-dir. Buradan A çıxaq, B çıxaq A-nı istəyir. 20-dən də 2 çıxanda düzgün cavab 18. A variantı qalır. 77-yə baxırıq. 77 bağlantıdır. Oxların sayına görə verilir. Bizdən axıcı x-dən y istəyir. Buradan m-i tapmaq olar. M-ə bir xət birləşir. M burada buranı göstərir. Onda m ancaq k-ya birləşir və y avtomatik k-dır. Y k-dırsa bu variantları çıxırıq. Çünki ikinci hərfimiz k olmalıdır. Digər tərəfdən c-ni də çıxırıq. Çünki c-də m-i x kimi verildi. Biz tapdıq ki, y deməli k-nı göstərir də. Deməli, burada isə deməli, k-nı düz veribdir hamısında. Deməli, y k-nı göstərir, y k-nı göstərir. Demək, bu variantı çıxırıq, ola bilməz. Ondan sonra bu variantı çıxırıq, ola bilməz. Aha, indi baxırıq, x, m ola bilməz. Çünki m buradadır da fikir verir, ona görə c variantında çıxırıq. 2 dənə variant qalır. İndi y x-a birləşibdir.
İndi baxaq görək bu K hərfi hansına birləşib, elə birləşib, yoxsa N-ə birləşibdir. K hərfi N-ə birləşmir, fikir verin, boş qalıbdır. K elə birləşibdir. Deməli, X N ola bilməz, X L-dir. Rahat sualdır məncə. Düzgün cavab D variantıdır. 78, 23 saat 56 dəqiqə 19 gün 6 ay, 5 dəqiqə sonra neçə olar? Bunun üzərinə 5 dəqiqə gələndə növbəti günə keçirik də. Cavab olur 0, 0, 0, 1. 56 üstünə 5 gələndə 0,1 elə 0, 1 edir. Buradan da gün bir vahid artır, olur 20 gün. Deməli 0, 0, 0, 1. Elə burada A variantı düzgün cavab sayılacaq. Gündə bir vahid artır. Deməli düzgün cavab olacaq A variantı. Gəldik 79-cu hissəyə, 79-cu suala. 79-cu sualda da deməli bu şəkilləri üst-üstə qoyanda belə bir fiqur alınır. Burada da hissələrə fikir versəz, bax qarşı üzlərdə bunu bu hissəyə gətirib salsaq, bax bu formada deməli belə bir fiqur almaq olar. Düzgün cavab deyil. Digərlərində isə məsələn buranın aşağı hissəsi səhvdir, ondan sonra buranın bu hissəsi səhvdir. Burası da səhvdir. Məsələn, burada bu hissələr səhvdir, hissələri daxil olanda, burada da bu hissələr səhvdir. Düzgün cavab D variantı olacaq. Bu iki şəkli üst-üstünə qoyanda belə bir, deməli, 5 bucaqlı yaranır. Növbəti suala baxırıq, 80-ci sual. 80 bucaqlarla fırlanmaqdır. Oxuyaq şərti deyir, fiqurlar saat əqrəb hərəkət hissələrinə dönəndən sonra, fəaliyyət götürəndən sonra qalın xəttli vəziyyətdən digərinə, qırıq-qırıq xəttə görüb keçirlər. Şəkillərə uyğun olaraq rəqəmlərin bu şəkillər alınması üçün fiqurların minimum azalma arzılığına görə düzülür. Azalma arzılığı, yəni böyükdən kiçiyə düzməliyik. Burada ən çox fərq 3-dədir. Niyə görə? Bir dənə diqqətdən baxın. Göz qırıqla ağın arasında fərq daha çoxdur da. Fikir verir. Deməli, 3-ün bucağı daha çoxdur. Deməli, birinci 3-dən başlayacağıq. Digər variantları çıxırıq. Ondan sonra, məsələn, C-də 4-dən başlayıbdır. Burada isə 2 veribdir. 4-də fərq daha çoxdur da 2-yə nisbətən. Deməli, 3, 4, sonra gəlir 1. Baxın, 1-də get-gedə azalır nisbət. Ən aşağı baxın 5-dədir. 5-də hissə edilir də bucaqlar. Yəni, qırıq xəttlər bir-birinə çox yaxın məsafədə verir. 3, 4, 1, 2, 5, o da C variantı olacaq. Ən çox fərq buradadır, sonra burada bucaqlar arasında fərq. Qırıqla, yəni üst xəttin arasında fərq. Ən aşağıda 5-dədir. Düzgün cavab olacaq C variantı. Gəldik növbəti sual. Deməli, 81-ci suala baxırıq. 81-ci sual yenə də kvadratın deyir ki, hansında kvadrat yaranar. Burada da birinci ilə 5-ci hissəni götürəndə kvadrat yaranacaq. Birinci və 5-ci hissəni götürəndə, hissəyə salanda bu fiquru məsələn fırlayıb bura salsaq, bu hissəsi bax bura daxil olacaq. Ondan sonra bu hissəsi bura daxil olacaq və düzgün kvadrat yaranacaq. O birlərdə uyğunluq yoxdur. Məsələn, 2-4-də daxil olanda kvadrat olmaz, mümkün deyil. Düz bucaqlı alma olar ancaq ondan, tərəf bərabər olur. Birlə üstə də eyni qaydadan bu içəri daxil ola bilməzək. Ən düzgünü 1-lə 5-dir, cavab Y variantıdır. 82. 82 neçə ildir? Artıq 2 ildə artıq imtihana düşür belə bir sual. Biraz vaxt aparan suallardır, amma nəzərə alın ki, 3 dənə sualımızı əhatə edir. 3 dənə sualı əhatə edir. Burada 17-dən kiçik natural ədədlər deyir. 17-dən kiçik natural ədədlər bildiyimiz kimi 1-dən 16-ya kimi ədədlərdir, 16 da daxil olmaqda. Deməli, indi biz burada həmişə yadda saxlayın, az olan hissədən başlamağımız daha məntiqli olar da, çünki çoxları tapmaq çətindir. Məsələn, bir əlavə etdikdə 5-ə qalıqsız bölünən ədədlər cəmi 3 dənədir. Hansı ədədlərdir onlar? Biri 4-dür, üstünə bir yenə də 5-ə qalıqsız bölünür, biri 9-dur, biri də ki 14-dür, düzdür, üstünə bir gələndə 5-ə qalıqsız bölünür. İndi bunların da içində, məsələn, biri 2 rəqəmlidir, qalanları 1 rəqəmlidir. Bax, görürsünüz, burada yazıb 1 rəqəmli olmayanlar. Bax, ortaq D-dır da. D deməli, avtomatik 14-ü göstərir. Çünki D 2 rəqəmli ədəddir, 1 rəqəmli deyilsə, avtomatik 2 rəqəmli olur da. Və D 14-dür, üstünə də bir gəldə 5-ə qalıqsız bölünür. Ənən də elə, buradan deməli D-ni tapdıq. D-nin üzərinə 14 yazaq. Ondan sonra ənən eli də tapmaq olar. Biri tək ədəddir, biri cüt ədəddir. Tək ədəd olmayanlar cüt deməkdir də. Burada ənən eldən hansı var? Ə hərfi var. Beləliklə, ə hərfi nəyi göstərir? Ə4-ü göstərir. O zaman avtomatik əlində tapdıq, el olacaq 9. Yəni, burada bu siyahını təmiz tutarlı var. Bu zərbəmiz hazırdır. Ənin üzərinə 4 yazırıq, elin də üzərinə 9 yazırıq. Ondan sonra, bax, burada da görürsünüz, diqqətimizi çəkir, əzadət verir də. Bir rəqəmli olmayanlar da azdır və yaxud da ki, bax, bunun əksi daha azdır.
natural ədədin kvadratı olmayanlar. Bunun əksi kvadrat olanlardır. Kvadrat olanlar çox az ədədlərdir. Deməli, biri 4-dür kvadrat olan, biri 9-dur, biri 1-dir, 1-dən 16-ya kimi. Biri 4-ün kvadratı 16-dır. Zaten biz bunlardan ikisini tapmışıq. 4 ilə 9-u tapmışıq. 4 ilə 9-u tapmışıqsa, artıq biz 1 ilə 16-nı da tapa bilərik. Burada olmayan hərflər hansılar olacaq? Natural ədədin kvadratı olmayanlar. Deməli, biri ə olacaq, tapmışıq onu 4, biri eldir 9. Gəlin, o biri 2 dənə hərfimizi tapaq. Baxın, A var, B var, D var, ə zaten tapmışıq, görsünüz yoxdur, H var, I var, K var, L tapmışıq, M var, N var, Ö var, R var, T yoxdur burada, T-ni əlavə edirik. Bir də hansı yoxdur? Deməli, V yoxdur, görsünüz. T ilə də V, deməli, biri 7, biri 16'dır. İndi bunları da aid eləmək asan olacaq. Çünki burada 2 rəqəmli söhbəti var da. T-la bunu necə aid edəcək? Görsünüz, T burada var, bir rəqəmli olmayanlarda bu yoxdur. Beləliklə, buradan aydın olur ki, T nəyə göstərir? T 16'dır, birimiz də V-dır. Burada yazırıq V1. Baxın, V-nın üstünə 1 yazıram, T-nın üzərinə 16 yazıram. Bunları da tapdıq. Artıq tapdığımız hərflər getdikcə çoxalırlar. Sonra nəyi tapmaq olar? Görsünüz, burada 7-yə qalıqsız bölünməyənlər var. Bunun əksi daha azdır da. 7-yə qalıqsız bölünənlər azdılar. 7-yə qalıqsız bölünənlər, bu qalıqsız bölünməyənlərdir. Onda qalıqsız bölünən çox azdır. Qalıqsız bölünənlər 7-yə. Hansılardır? Biri 7-nin özüdür, biri 14-dür. Cəmi 2 dənə ədədimiz var. 7-dən 14-dür. 14-ü də biz tapmışıq zaten. Buradan D-ni göstərir. Deməli, burada olmayan hərflərdən biri mütləq D olmalı, onu tapmışıq. İndi o biri hərfi tapıb 7 olduğuna əmin olacağıq. A var, B var, Ə var, D yoxdur da, evet, düzdür. Bunu da tapmışıq, hə, bunu tapmışıq da. Ondan sonra deməli, H var, I var, K var, L var, M var, N var, Ö yoxdur. Fikir verin, burada Ö yoxdur. Deməli, Ö nəyə göstərir avtomatik? Ö göstərəcək 7-dir. Aydındır mı? Baxın, görsün, burada Ö yoxdur. 7-yə də qalıqsız bölünən 2 dənə ədəd var. Biri 7-dir, biri 14-dür. Deməli, tapdıq ki, Ö-də 7-dir. Ö-nün üzərində 7 yazacaq. Sonra görə nəyə tapa bilərik? Məsələn, bir rəqəmli ədəd olmayanlardan. Bir rəqəmli olmayanlardan biz deməli, T-ni tapmışıq 16 olduğunu. Ondan sonra D-ni tapmışıq 14 olduğunu. Sonra bu hərflər qalır. İndi bunları da uzlaşdırıb tapmaq olar. Sonra burada 3-ə qalıqsız bölünməyənlər də var. Görürsünüz, çoxdurlar. Bunun əksini eləyək. Bu 3-ə qalıqsız bölünməyənlərdir. 3-ə qalıqsız bölünən azdır da deməli. 3-ə qalıqsız bölünən hansı ədədlərdir? Biri 3-dür, biri 6-dır, biri 9, biri 12, biri də 15-dir. Cəmi 4 dənə, 5 dənə ədədimiz var. Biz də bunlardan 9-u tapmışıq, 9-u tapmışıq. Başqa tapmışıq? Yox. İndi gəlin baxaq, görək buradakı hərflərdən hansılar yoxdur? Hansılar yoxdur? Deməli, A var, B var, D var, ondan sonra Ə var, I var, H yoxdur. Deməli, biri H-dır, bu ədədlərdən biri mütləq H olmalıdır. Görürsünüz, burada H hərfi yoxdur. Ondan sonra K da yoxdur, fikir verir. K da yoxdur. Ondan sonra hansı yoxdur? Necə? Elm. Elm. Baxaq görək, Elm burada yoxdur. Bir də qalmalı. O da hansıdır? Y, V, T, R yoxdur. Deməli, bu ədəddə 5 dənə ədəd bunlardır. Bunlardan da biz birini tapmışıq. El'i tapmışıq ki, 9-dur. İndi E, H, K, M. Bunlardan da 12 ilə 15'i tapmaq olar. İkisi də 2 rəqəmli ədəddir. Biri təkdir, biri cütdür. İndi görək, burada bir rəqəmli olmayanlardan burada hansı var? Deməli, K ilə M var. Fikir verin, K, M var. K ilə M deməli 2 rəqəmli ədəddir. K ilə M 2 rəqəmli ədəddir. Və K ilə M 2 rəqəmli ədəddir. Biri təkdir, biri cütdür. İndi burada tək ədəd olmayanlar cüt deməkdir. Onda K cütdür. K cütdürsə, onda nəyə göstərir? 12-ni. Bax, K-ya 12 yazıram. Buradan da qeyd edirəm. K 12-ni göstərir. Onda avtomatik M nəyi göstərəcək? M də 15-i göstərəcək. M də tapdıq 15-dir. Artıq ədədlərimiz demək olar ki, tapılır. Çox az sayıda ədəd qalır. Getdikcə azalırlar. Ondan sonra, bir də bir şeyə də fikir verək. Baxın, burada özü verir. Baş şərtdə yazıb ki, ilk əgər N A olarsa, o deməkdir ki, I ilə N-i tapmaq mümkün deyil. Bu sizə işarə verir. Görsən, şərtdə də deyir ki, I üstəgəl əlavə bir şərt verir. I, N, A-nı heç axtarmağa ehtiyac yoxdur. Çünki bəzən ədədlərin hamısını tapmaq olur bu tip suallarda. Deməli, biz I-ni, N-i və A-nı saxlayaq. Bunlarla işimiz yoxdur. Görək, qalan hərfləri tapa bilirikmi? Onlar da heç onları da tapa bilməyək. Bəzən görsən ki, yenə deyirəm, hamısını tapmaq mümkün olmur.
Yenə də baxaq, görək alternativlərimiz yoxlayaq. Bu hərflərin üstündə qalmışdıq. Elə bunlarla işləyək. K-la M-i çıxdıq. R-lə H-ı da tapa bilərik artıq. R-lə H biri, deməli, biri 3-dür, biri 6-dır. Bunların da tək cütə görə ayrı eləmək olar. Görürsünüz, burada hansı var? R var. R deməli tək ədəd deyilsə necə ədəddir? Cütdür. Onda neçə olacaq? 6. H necə olacaq avtomatik? H da olacaq 3. Bax, bu cərgəndə əkslərini tapdıq. Ondan sonra tək ədəd olmayanlar söhbət. İndi bizim çıxmayan ədədlərimiz, hərflərimiz yığızı, i-nin altından xətt çəkmişəm. Çox güman ki, onu tapmaq olmayacaq. Çünki əlavə şərt veribsə, öz başına biz rəqəmləri dəyişə bilməliyik axı. i, n, a-nı dəqiq tapmaq olmayacaq. Burada b qalır, yığızı. İndi bunları da görək tapa bilirik, tapa bilmiriksə ev yoxdur. Suallarımızı biz cavabları tapa biləcəyik. Bu yığızı haqqında bax, burada məlumat var, tək ədəd olmayanlar da cütdür. Cütlərdən nə qalıb məsələn? Cütlərdən, bax, bir rəqəmlər də olmayanları da elə bir get-get azalıb sayları. Biz buradan dedik ki, A-nı tapa bilmirik, K-nı tapmışıq 12, E-ni tapmışıq, Z-i tapmışıq, yox. Z-i buradan bəlkə də ayrı eləmək olar. Bir rəqəmli olmayanlar hansı ədədlər qalır? Bir rəqəmli olmayan ədədlər 10-dan 16-ya kimdir, düzdür? Biz də buradan, deməli, 16-nı tapmışıq, 2 rəqəmli 15-i, tapmadığımız hansılardır? 10 qalıb, 2 rəqəmli 11 qalıb, sonra 13. Bu 3 dənə ədəd qalıb. Aha, buradan da deməli tapmaq olar əslində. Deməli, burada tapmaq olar, necə taparıq? Biri cüt ədəddir, qalanları tək ədədlərdir. Deməli, burada tapmadığımız hansı hərflər oldu? Bir rəqəmli olmayanlarda Z, sonra nəyə tapmamışıq? T-nı tapmışıq, Z-nı tapmamışıq. Elə A-nı i də qalıb da, gözlüyüm deyək. Bəlkə də buradan A-nı i də tapdıq. Deməli, Z, A, I, elə 3 dənə qalıb da, 10, 11, 13. Aha, deməli buradan, B10-dur da avtomatik. B-10-dur. Hə, B tək ədəd olmuyor. Yox, bir rəqəm B axı burada yoxdur, bir rəqəmin olmayanlardan. Z-10-dur, Z. Axı B hərfi burada yoxdur. Bunlar 2 rəqəmli ədədlərdir. Z ikisində də var. Fikir verin, Z burada da var, burada da var. Z cütdür və bir rəqəmli deyilsə 10-dur. Z-ni də tapdıq 10-dur. İndi A-la I biri 11-dir, biri 13-dür. Amma dəqiq bilmirik də. I ilə A, deməli, biri 11-dir, biri də 13-dür. Görək bunları bəlkə ayrı eləyirik. I 11-dən 100 var. Çünki I ilə yeni toplayana A verirsə 100. Necə? 82-də verilir B2. Hə. Yox, onun tərəfini, o əlavə bir şərtdir. O əlavə bir şərtdir. O 82-nin şərtinin o benim suallara aidiyyatı yoxdur. Yaxşı, onu düzdür, biz götürəcəyik bu misalda. Deməli, I ilə E-ni tapa bilməmişik, biz I ilə E-ni tapa bilməmişik. Burada I ilə A-nı. Biri, deməli, hansı ədəd olacaq? 11, biri də 13-dür. Bunlar haqqında başqa məlumat yoxdur da, ikisi də tək ədəddir zaten. Başqa məlumatımız yoxdur, ikisi də 7-yə qalıqlı bölünür. Hə. İndi I ilə A-nı tapmaq olmur. Sonra nəyi tapdıq biz burada? Üstündə yazdıq da. I, A qaldı, bir dənə də Y qalıbdır. Y qalıb, bir də N qalıb tapmadığımız. Y-lə N. Görək bunları tapa bilirik mi? Y-dən N. Y-dən N. Bunlar haqqında məlumat yoxdur ətrafı. Gəlin baxaq. İndi görək, biz tapdıqlarımızı yazdıq burada. İndi baxaq, əgər lazım olsa o hərflərə də fikir verərik də. Belə bizə lazım olacaq ümumiyyətlə. Bunları silək, deməli. Artıq burada bütün ədədləri yazmışam üstündə, rahat görünür. Bir dənə də burada sol tərəfdə qeyd eləmişəm ki, I ilə A-nı dəqiq tapmaq oldur. Biri 11-dir, biri 13-dür. İndi burada deyək ki, bax, 82-də belə bir şərt verib, I ilə E-nin cəmi A-ya bərabərdir. Biz də E-ni, deməli, biz də E-ni tapmamışıq. Demək, I-ni biz nə götürərik burada? I-ni 11 götürsə, A-nı nə tapmışıq biz? A qalıbdır, hə. I-ni 13 götürərik burada. I-ni 11 götürsə, A-nı nə tapmışıq biz? A qalıbdır, hə. I-ni 13 götürə bilmərik də, 13 götürsək, I-ni 13, A 11 olsun, onda gərək M mənfi 1 olsun. I ilə də A-dan biri 11-dir, biri 13-dür. Elə çox güman ki, E-ni də tapmaq olmur burada. I deməli 11 götürsək, E-ni 2 götürsək, A olur avtomatik 13. İndi bizdən imtahan sözünü soruşur. I-yə 11 tapdıq, M neçədir? Tapmışıq M-ni 15, ondan sonra T neçədir? Tapmışıq 16. Görürsünüz, tapdığımız ədədləri istəyir, ancaq tapılmayanları istəmir. A-nı biz 13 götürdük, bu şərtə əsasən. Sonra P hərfi neçədir?
X hərfi 3-dür. Sonra A hərfi təzdən yenə 13-dür. M hərfi də neçədir? 2-dir bu şərtə əsasən. Gəlin bunları toplayaq. 26, 42, 55, 58, 71, 73. C variantı düzdür. Aydındır. İndi keçirik 83-ə. Deyir ki, hə, I A-dan böyükdür. Bax, biz demişdik axı, I ilə A-nı tapmaq olmur. İndi I A-dan böyükdürsə, artıq I-ni 11 yoxsa 13 kimi götürülür. I 13 olur, A neçə olur burada? 11. İndi bizdən mərkəzi sözü soruşur. Gəlin baxaq, biraz balacalaşdırın, rəqəmləri görək. Mərkəzi sözü. Aha. Mərkəzi sözü. M-nın üstünə nə yazmışıq biz? 15. Əlinin üzərində nə yazmışıq? 4. Bunlar dəqiq tapılıqdadır. 6. Sonra Ç, 12. Ə yenə 6-dır. Z 10. İ-dəki 13 bu şərt əsasən. Bunları toplayaq. 19, 25, 37, 43, 53, 40, bir də toplayaq. 19, 25, 37, 43, 56, 66 olmaq bir dəqiqə. Harada səhv elədik bəlkə də. Deməli, I deməli, mərkəzi sözünü istəyir. M bizdə 15-dir. Ə bizdə neçə idi? 4, elədi 19. R bizdə 6 idi, 25. 6-ın yerinə 4 yazmalıyıq. Necə? İkinci 6-ın yerinə 4 yazmalıyıq. R neçədir bizdə? R 6-da. Hə, burada, düzdür. Deməli, mərkəzi sözü. Deməli, R, Ç, Ə. Ə neçədir bizdə? 4-dür. Hə, çaşıb 6 yazmışam. Bax, M 15-dir, Ə 4-dür, R 6-dır, Ç 12-dir, Ə 4-dür. Deməli, 19, 25, 37, 51, 64-dür. Bəli, 64 o da B variantı olur. 25, 37, 41, 51, 64. Və nəhayət sonuncu şərt dövlət sözünü istəyir. Görsən, dövlətdə əlavə şərt vermir. Çünki zaten bu hərflər tapılır. Dövlət sözü. Yadınızda saxlayaq, elə orada yazaq. Buradan nəhət görək. D neçədir? 14. Elə buradan yazıram da. D 14. Ö neçədir? 7. L 1. Elədi 22. L 9. Elədi 31. Ə elədi 4. 35. T 16. Deməli, gəlin toplayaq. 21, 22, 31, 35, 51. 51 o da olacaq A variantı. Yəni, burada bütün hərfləri tapdıq. Zaten tapa bilmədiyimiz hərflərlə özü bizə ipucu verdi. Ondan istifadə edib tapdıq. Yəni, tapa bilmədiyimiz hərflər A, B, Y və N oldu. Qalanların hamısını bir də İ ilə tapmışıq. Qalanların hamısını, yox, İ tapmamışıq. Qalanların hamısını tapmış olduq. 85. Amma yenə deyirəm, ola bilər bu sual vaxta falan olsun. Kimsə fikirləşə bilər. Amma nəzərə alın ki, 3 sualımızı əhatə edirlər. Bir dənə mətni həll elədim, 3 dənə doğruluğum var. 85-ə baxırıq. İndi gəldik burada. Buranı linkdə 3-ü vururuq 4-ə, 4 aralıq var. Buranı x kimi qəbul etsək sual işarəsini. Sualı x-i 2-yə vururuq. Və sağ tərəfi isə buradan bura kimi neçə aralıq var? 4 aralıq. 7-ni 4-ə vururuq. 6-dan da 5 aralıq olacaq da 6-nı 5-ə vururuq. Sol tərəf eləyir 12 üstə gəlməsin 2x, sağ tərəf eləyir deməli 28, 30, 58. 2x bərabərdir 46, x də bərabərdir 23 olacaq. 46-nın 2 əvvəlində 23, cavab C variantı. 86. 2 dənə sözdən yeni söz yaranır. 2025-də də düşmüşdü, belə bir söz, layihə söz yaranırdı. Burada da 1 ilə 5-i götürəndə şərbətdən yiyəlir. Hərflərin yerini dəyişəndə, yəni eyni hərflərdə istifadə məsələdə, bəli, bəşəriyyət sözü yaranır. Bəşəriyyət. Hərflərin sayı da düz olmalıdır. Bax, B var burada, Ə var, Ş var. Hərəsi, yəni R var, sonra İ-ni buradan götürürlər, Y-ni buradan. Yəni 4 dənə hərf burada var, 6 dənə hərf burada. 10 hərfli söz yaranır da, bəşəriyyət sözlər düzgün yazılmışı bu şəkildədir. Sonra gəldik, deməli cavab oldu 1 ilə 5 A variantı. Gəldik 87-ci suala. 87-ci sual kubları verildir. Deyir ki, deməli bu kublar 2-1-6 nöqtələri görünürsə, şəkildə də aydın verildir. Mövcud vəziyyətlər fiqurun yuxarı nöqtələrin cəmi ən az neçə olar. Ən az deyilsə, ən minimumları verirlər. 3 ilə 1 eyni vaxtda görülə bilər. 2 ilə 1 eyni vaxtda görülə bilər. Ayrı-ayrı kublarda deyə bilərsiniz ki, 1-2 dəfə götürə bilərik. Əlbəttə, ayrı-ayrı kubları yan-yana qoyub da. 1 ilə də 1-i götürə bilmərik, 1 ilə minimum 2-ni götürərik, düzdürmü? 6 ilə də minimum 1-i götürə bilmərik, çünki 1 onun qarşısıdır, eyni vaxtda görülə bilməz. Buradan da minimum 2-ni götürərik. Beləliklə, buradakı ədədləri də toplasaz, 1, 1, 2, 2, o da 6, yəni B variantı eləyəcək. Məsələn, bunun əksinə də verə bilərdi, ən çox da verə bilərdi. Tutaq ki, ən az yerinə ən çox desəydi, necə olardı?
3-ün üzərinə biz 6 götürə bilərik. 2-nin üzərinə yenə 6 götürəcəkdik. 1-in üzərinə artıq 6 götürməyəcəkdik. Nə götürəcəkdik dəfə? 5. Ay sol 5. 6-nın da üzərinə yenə 5. Bunları da toplasaydınız 22 olacaqdı. Qonşu üzərində. Bəli. Gəldik 88-dən yenə kubları veribdi. Hamısı bir-birindən fərqli. 1-dən 9-a kimdir? Burada qiymət verəcəksiniz. Ağ dairələr ancaq 1 verə bilərdi. 2 versək gələk bura 10 olsun. 1-dən 9-a kim daxil edər? Deməli, bura 5-dirsə, avtomatik bu buradan alır. Ağ üçbucaq 2-dir. Burada ağ kvadrat ya 3 olacaq, ya da 4 olacaq. 3 olsa, qara kvadrat çoxlu bir vəziyyət ala bilər də. 7, 8, 9 olar. Ağ kvadratı 4 verək, olmasa dəyişərik. Buranı 8 versək, bura bir dənə qiymət alır, 9 olur. Deməli, ağ kvadratımız 4-dür. Bunlar da bərabərləmək üçün qara üçbucağa 8, kənarlara 3, bura 6 verə bilərik. Görürsünüz, hamısı bir-birinə bərabər olmuş oldu. Ondan sonra, biri də görürsünüz, burada deyir ki, figurlardan biri tərəzidə yoxdur. O, həmin figur bu figurdur. Ulduzdur. Ulduz da 7-ni göstərir. Görürsünüz, burada ulduz yoxdur. Ulduz 7-ni göstərir. İndi üçbucağa, qara üçbucağa 8 tapdıq. Qara kvadrata 9, romba 6, üçbucağa 7. Ulduza 7. İndi bunları artma aracılıqda deyilsə, kiçikdən böyüyə düşürük. Ən aşağı üstü 6 kilodur, sonra 4, 7 kilo, 3, 4, 1, 2. O da D variantı, düzgün cavab. Sonra 89 bu şəkillər düşür imtihana. Deyir ki, uc nöqtələr, təpə nöqtələr eyni rəqəmlər olsun. Əslində burada bizə çox gözəl bir ipucu da verir. Deyir C-nin yerində duracaq rəqəm 2-dir. C-nin yerinə 2 deyirsə, deməli biz burada şəkildə çəkəndə asanlıqla tapacağıq. C2-dirsə, bax elə bir bunu götürəcəyik də. Aşağısı 2 olan sol küncü. Aşağısı 2 olan bax bu şəkli götürəcəyik. Tərsində olan. Deyir bax bunu 2, 3, 1-i. Buradan başlasaq özü çıxacaq cavab. Heç sorudaşlara baxmağa ehtiyac yoxdur. Konkret çıxacaqlar. Bir dənə baxın. Çox rahatlıqla çıxacaqlar. Bura 1, 1, bura 2, 2, 3. Bura olur 2, bura 3, 1. Təpə nöqtələr eynədə də olmalıdır. 1, 1. Ondan sonra 2, 3. Bura 3, bura olacaq deməli avtomatik 2. Bura 2, bura 3, bura 1. Bura 1. Onun ipucunu verməsək biraz çətin idi. Yoxlamaq lazım idi onu. İpucu verəndə isə çox asan tapmaq olur. 3, 2, 1. Buraları 2, 3, 1 yazırıq, buranı doldururuq. Bura 1, bura 3, bura 2. Ondan sonra bura 1, bura 2, bura 3. Deməli, biz indi burada bir dənə qaldıq bizsə. A-mız deməli bizim oldu 3. B-miz bizim 1-dir. Ondan sonra C-miz bizim 3-dür. Yoxsa bu parça hara yürüyür? Hə, C buradadır. C 2-dir, D də deməli 3. C 2, D də 3 idi. Buraya yazaq. Üstü düşmüşdü deyə sildim. Deməli 3, 1, 2, 3 olan düzgün cavab. Bir dənə də Y hərfi qaldı da. Y hərfi də haradadır? 3, 1. Axırda bizdən nə soruşur? Birinci sırada 3. Y haradadır? Biz görün. Birinci sırada sağda. Bu. Y də burada çizənir. Deməli bu da 3-dür. 3, 1, 2, 3, 3 olan deməli D variantı düzgün cavab. 90 sudokudur. Birinci növbədə buradan buranı tapmaq olar. Demək bu hissədə sağ küncdə 5 rəqəmi yazılacaq. Niyə görə? Çünki 5 burada yazıla bilmir, burada var. Ondan sonra burada da yazıla bilmir, blokda var. Burada da yazıla bilmir, burada da yazıla bilmir. Deməli 5-in yeri bura olar. Ondan sonra artıq 2-nin sol tərəfi 5 olacaq hökmə. Çünki 5 burada yazıla bilməz, 5 burada yazıla bilməz. 2-nin solunda 5 rəqəmi olacaq. Ondan sonra, deməli burada 4, 5, 2 dura bilmir. Burada ya 3 dura bilər, ya 1 rəqəm dura bilər. Sonra bu orta hissədə deməli 4, 5 var. Burada, baxın bu üçüncü hissədə deməli 5 burada dura bilməz. 5 rəqəmi burada duracaq onda. Çünki 5 rəqəmi burada dura bilmir. Burada da dura bilmir. 5 ancaq burada dura bilər. O zaman burada deməli 3 rəqəmi dura bilmir. 3 avtomatik burada duracaq. 1 də burada duracaq o zaman, çünki 1 burada dura bilmir, 4 burada duracaq. Yerdə qaldı 3 ilə 2, bu cərgədə 3 ilə 2 qaldı. Ondan sonra bu cərgədə də qaldı 2 ilə 4. Burada deməli 2 ya 4 dura bilər. Burada baxırıq, sonra nəyi tapmaq olar? Bu istiqamətdə 2 ilə 1 var. 1 burada dura bilmir, çünki burada var, burada 2 durar, burada 1 durar. Bu blokumuz, bu sətrimiz artıq hazırdır. Burada 4 də dura bilməz, avtomatik 4 burada duracaq, çünki burada var, bura 2 olacaq, S-imiz hazırdır. Sonra yerdə qalır 3 ilə 1 qalır, 1 burada dura bilməz, burada var, burada 1 duracaq.
Ondan sonra burada avtomatik 2 duracaq. Yerdə qalır 3 ilə 1. 1 burada dura bilməz. 3 burada, 1 burada duracaq. Ondan sonra burada qalır 4 ilə 3. 4 ilə 3, 3 burada dura bilməz. 4 burada, 3 burada. Burada qalır 2 ilə. Bir dənə 2 qalır da. N olur 4. Hər ikisi 4. 4 ilə də 4-ü toplayanda düzgün cavab 8-dir. C variantı doğrudur. Gəldik 91-ci suala. 91-ci sualda mən sizə qaydan demişdim. İstənilən ədəddən özünün tərsini çıxanda həmişə orta 9 olur. Məsələn, tutaq ki, yazıram 713 çıxılsın 317. İstənilən nömrədə görə bilərsiniz. Neçədir bunun cavabı? 396. Həmişə kənarların da cəmi 9 edir. Orta da 9 edir. Yəni, K burada 9-dur. M-lə də bu 2-nin cəmi 9-dur. Belə çıxır ki, onda N-in qiyməti 7-dir. Biz buradan nəyi tapdıq? K-nın 9 olduğunu tapdıq. N-in də 7 olduğunu tapmış olduq. N-də 7-dir. Ondan sonra bizdən deməli K-la N var. N-i də tapa bilərik onda. K-mız bizim 9-dursa, nədən 9 çıxanda 2 edir? 13-dən. Deməli, N-miz də bizim nəyə göstərir? 11-dən, üzr istəmir. 11-dən 9 çıxanda 2 qalır. 11-dən 9 çıxanda 2 qalır. Bəli, bura 9 yazırıq. Deməli, M-miz də bizim 1-dir. Qalan rəqəmləri tapmaq olmur və bizə deyir ki, L-in ala biləcəyi qiymətlərin, fərqli qiymətlərin cəmini tapın. L buradakı ədədlərdən hansıları ala bilməz? 1-i, 7-ni, 9-u ala bilməz. Qalan bütün rəqəmlər ola bilər. Yəni 0 ola bilər, 2 ola bilər, bunların cəmini istəyirlər, 3 ola bilər, 4 ola bilər, 5 ola bilər, 6 ola bilər, 8 ola bilər. Yəni qalan 6 dənə, 7 dənə rəqəm ola bilər. Bunları da toplasaq 28-ə gələcək. Açıq sualdır. Düzgün cavab 28-dir. 92. Elə burada alt-alta yazsaq, K-la L-in cəmini rahat görəcəksiniz. Görürsünüz, aşağısına 3 yazıb, bu bir yadda verib də, 143 olubdur. 3 olsaydı, gəlib burada 3 olardı. Biz demişik ki, belə olanda 3-4 olubsa, bunların cəmi, K-la L-in cəmi 13 deməkdir. Və yaxud da ki, məsələn, biz demişdik ki, burada birincidən sonuncu ədədi götürürsünüz, düzgün cavab 13-dür. Bunu sizə açıq sual kimi verirlər. Mən onu yazmışım artıq. Cavab 13-dür burada. 93-ə baxırıq. 93-cü sualda bizə deyir ki, minimum K üstəgəl, L üstəgəl M-i verir. Bu misalda həll eləmək üçün birinci növbədə bilməlisiniz ki, bölən qalıqdan həmişə böyük olur. Bölənimiz bizim qalıqdan böyük olur. Və biz də burada, məsələn, M-ə minimum 3 verə bilərik də, çünki bu qalıqdan böyük olmalıdır. Onda L avtomatik 8 olur. 2 vur 3 üstəgəl 2, L 8-dir. Aparıb yerinə qoyanda K-nı buradan tapmaq olur. K da olur 8 vur 2 üstəgəl 2. Natamam qisməti bölənə vururuq. Bölənlə natamam qismətə vururuq. Üzərinə qalığı gəlirik. K-dan 18-dir. Beləliklə qalığı gəlirik. K-dan 18-dir. Beləliklə ikisinin, 3-ünün cəmini istəyir. K oldu 18, minimum L oldu 8, M də oldu 3. Bunların da cəmi 29 bizə verir. Və nəhayət 2 sualımız qalır, bir də qaldı. Deməli, burada deyək ki, 3 rəqəm silinir, alınan 9 rəqəmlər demişəm, nə rəqəmlər arasında gəlişməkdə və yol özlərədən ən böyük ədəd olur. Silinən rəqəmlər hansını tapın? Biz burada ən böyük ədəd istəyirsə, ədədimiz 9 ilə başlamalıdır. Bilirik ki, ən böyük rəqəmimiz 9-dur, sonra 8 gəlir, növbəti. Ona görə mən bu 9-un qarşısını açmaq üçün 7-ni silirəm, 8 zaten var. Sonra 4-ü silirəm ki, növbəti rəqəm böyük olsun, 6 olsun. Ondan sonra 5, təzdən bu 3-ü silirəm ki, növbəti rəqəm 9 olsun da, böyük rəqəm gəlsin. Beləliklə, sildiyim rəqəmlər olur 7, 4 və 3. İlk üçünün deyirlər. Bunlar da bir-birinə vuranda 144 edir. Daha böyük ədəd yaranır da 9, 8, 6, 5, 9 şəkildə gedir. O da edəcək 84. Bəli, 84. 84 düzgün cavab. Sonra gəldik nəhayət akvarium oyunu. Akvarium oyunu əslən maraqlı bir oyundur. Bu da məntiq oyunudur. Və əsasən dövlət qulluğuna düşür. Akvarium oyunda burada suları doldurmaq lazımdır. Bunlar da qara xəttdə bəndləri göstərir. Bunlar bənddir. İndi məsələn, tutaq ki, mən açıqlama verir. Məsələn, mən bura su doldursam, tutaq ki, bu su avtomatik aşağı gələ başlayacaqdır, altında bənd yoxdur. Məsələn, mən bura su doldursam, tutaq ki, su gələcək, bax, belə gedəcək, altı boşdur da, gələcək hətta bura düşəcək. Yəni, mən buranı doldursam, avtomatik 3 dənə dama dolacaq. Məsələn, buranı doldursam amma, məsələn, bu su dağılacaq, gedəcək sağa, bu ikisini dolduracaq, amma daha buranı aşmayacaq da, çünki burada bənd yoxdur. Suyu doldurduqsa, əgər burada bənd yoxdursa, su aşıb dağılıb gedəcək. Məsələn, mən bura su doldursam, yenə deyirəm, su dağılıb, bax belə gedəcək.
İndi biz gəlin burada məsələn ipucu kimi buradan başlaya bilərik və orada da saylarını veribdir. Hansında nə qədər dolacaq. Məsələn yuxarıdan aşağı burada görürsünüz bir dənə dolacaq. Bura ancaq Y ola bilər. Çünki buranı doldursaz su daşılacaq bura. Düzdür. Amma məsələn Y-ni doldursaz görürsünüz burada bir dənəsi dolacaq Y. Bunu çox da belə eləmir, sonra hərflərin yerini tutmayaq. Bax bu Y dolacaq. Fikir verin. Bunu yuxarıdan aşağı doldursaz bir dənəsi bura dolar. Deməli bura dolur. İndi buradan da 4 dənəsi dolan hansılar olacaq? Artıq bu dolursa avtomatik su burada daşacaq. Bu ikisi dolacaq. İndi bunları hələ dəqiq bilmirik. Bu dolmalıdır yoxsa bu. Burada dola bilər 4 dənə olması üçün. Burada dola bilər. Burada olsa burada olur, burada olsa bura. Ondan sonra yuxarıdan aşağı 5 dənə su var da. Mən suyu buradan doldursam avtomatik buralar dolacaq. Düzdür. Su gəlib buradan aşağı açacaq. Və 5 dənə burada olacaq. Buranı tapdıq, buranı tapdıq. Ondan sonra növbətidə, bax artıq burada konkret bilinir də hansılarda olacaq. Bu ikisi mütləq dolacaq. Çünki buradan bura su dolur, bunlar da dolur. Baxın, soldan sağa 5 dənə yer dolur. Buranı ona görə doldurmadım ki, əgər buranı doldursaydım, artıq 6 dənə su dolacaqdı da. Çünki bu dolanda su daşır bura gəlir, bu dolanda su daşır bura gəlir, bir dənə də buradan var. Buranı boş saxlayırıq. Ümumiyyətlə, hamısında soldan sağa, buranı boş saxlayacaqsınız. Çünki buradan su doldursa su aşağı gəlib düşəcək. Məsələn, gəldik növbətidə. Bax, buranı doldururuq, biri bura olur. Sonra buranı doldururuq, yenə buranı boş qoyuruq. Buranı boş qoyuruq, buranı doldururuq. Gördünüz, 5 dənəsi dolduruq. Sonra növbətidə baxırıq deməli. Buranı doldururuq, buranı doldururuq. Sonra buranı doldursaq yenə aşağı gedəcək. 3 dənə doldururuq, 5 dənə olur. Növbəti şəkildə deməli, artıq buranı doldursaq avtomatik burada dolacaq, su burada daşacaq. Buranı doldursaq su burada gələcək, düşəcək aşağı 5 dənəsi dolacaq həm də. Onda biz buranı doldurmuruq da, buranı boş qoyuruq, buranı doldururuq. Fikir verin, 4 dənəsi doldu. Növbətidə 2 dənəsi dolan, ancaq bura olar da. Tutaq ki, buranı doldursaz, məsələn, buranı siz doldursaz, su gedəcək bura, düzdür. Yəni, düz gəlməyəcək də. Burada ancaq, məsələn, 2 dənəsini doldura bilərsiniz, buraları boş qoyursunuz. İndi yuxarıdan aşağı baxaq, 5 dənə burada dolur, 5 dənə burada dolur. Onda mən C ilə buranı doldura bilmərəm. Buranı doldursam, 6 dənəsi dolacaq. Amma baxın, buranı doldururam deməli. Fikir verin, buraları doldururam. İndi baxın, buradan görürsünüz, yuxarıdan aşağı 5-i dolub, yuxarıdan aşağı 5-i dolub, 5-i dolub, 4-ü dolub, 1-i dolub, 5-i dolub. Soldan sağa 2-si dolub, 4-ü dolub, 5-i dolub, 5-i dolub, 5-i dolub, 4-ü dolub. İndi bizə deyir ki, boş xanalar. Boş xanalar hansılar oldu? Boş xanalara baxırıq deməli. Yəni, bu hərflərdə S, B, Y. Deməli, boş xanalar oldu, 1-ə uyğun oldu. Yox, yeni qaralamışdı, siz doldurmuşuq. 1-ə uyğun oldu, S ilə, B ilə S uyğun olur. 2-yə uyğun olanlar hansılardır dolanlar? D-dir, Y-dir, A-dır. Yəni, olacaq A, D və Y. 1-ə uyğundur B isə 2-yə A, 2-yə. Gəldik video izahın sonuna. İnşallah ki, izahın kömək edir. Növbəti izahlarda görüşək. Gətirsiniz, təşəkkür.